Salam, Aktual ekranı izleyirsiniz. Biz bilirik ki, Azərbaycanca, yəni bu Qafqazda sülh yaratma prosesi ilə məşğuldur. Amma digər bədnam qonşumuz nə işlə məşğuldur, onu bilmirik. Çünki adam Avropada ayrı bir açıqlamalar verir, Rusiyada ayrı bir açıqlamalar verir. Elə mövzumuz bu barədədir. Studiyamızın qonağı ilə müzakirə aparacaq. Mövzu ilə bağlı studiyamızın qonağı Naxçıvan Dövlət Universitetinin dissertantı Aysel Abbasovadır. Aysel xanım, xoş gördük verilişimizdə. Aysel xanım, istərdim elə qeyd etdiyimiz mövzuya diqqəti çəkək, hansı ki Azərbaycan Cənubi Qafqazda sülhün təminatçısıdır. Sülh yaratma prosesi ilə məşğuldur. Bəs Ermənistan nə edir? Ermənistan Avropada bir açıqlama verir, Rusiyada bir açıqlama verir, Washingtonda Xarici İşlər Nazirləri səviyyəsində bir açıqlama verir. Yəni bu hökumət necə fəaliyyət göstərir? Sonuncu Rusiya səfərini diqqət çəkək. Nikol Paşinyanın burada ikiyüzlü bəyanatları yenə diqqət mərkəzində oldu. Buyurun. Deməli, biz ümumiyyətlə Ermənistan xarici siyasətində nəzər salsaq, 91-ci ildən, yəni müstəqilliyini bərpa etdikdən bugünə qədər olan dövrdə Ermənistan xarici siyasətində, belə deyə bilərik ki, ən zəif lider deməli, Nikol Paşinyan olubdur. Çünki Nikol Paşinyanın biz xarici siyasi fəaliyyətinə nəzər salsaq görürük ki, deməli, bu şəxsin deməli, bir lider kimi heç bir keyfiyyəti yoxdur və xarici siyasətdə atdığı adımlar bir-birini tamamlamır. Sizin də qeyd etdiyiniz kimi, o Avropada tamam fərqli bir deməli çıxışlarla biz onu görürük. Rusiyada fərqli bir çıxışlarla görürük. Ölkə daxilində verdiyi çıxışlarda və ölkə daxilindəki bəyanatlarında isə fərqli bir onun fikirlər səsləndirdiyini görürük. Ermənistanın hazırki mövcud vəziyyətinə nəzər salsaq, bunun deməli Nikol Paşinyanın çıxışlarına müəyyən qədər təsiri olduğunu görə bilərik. Çünki deməli son dövrlərə qədər Ermənistan bizim torpaqlarımızın 20%-ni işğal etmişdi. Onun üçün xarici siyasəti yürütmək bu qədər qarmaşıq vəziyyətdə deyildi. Lakin 44 günlük deməli müharibədən sonra Azərbaycanın deməli zəfər qazanması Ermənistanın deməli o zəif nöqtələrini gün üzünə çıxartdı və artıq bununla baş etmək, bu məsələləri həll etmək Nikol Paşinyan üçün həddindən artıq çətin bir hala çevrildi. Çünki onun güclü bir liderlik qabiliyyəti yoxdur və ölkəni belə bir çətin vəziyyətdə idarə etmək mən düşünürəm ki, Nikol Paşinyan kimi bir şəxsə çətin gəlir və buna görə də bunun verdiyi çıxışlar, etdiyi çıxışlar heç cürə bir-birini tamamlamır və üst-üstə düşmür. Deməli, Moskvada biz, deməli, Avropa İqtisadi Birliyinin samitində biz, deməli, Nikol Paşinyanın çıxışına diqqət yetirə bilərik ki, burada nə etmək istədiyi əslində çox qarmaşıqdır və nə demək istəyirdi. Deməli, Vladimir Putinin çıxışı zamanı onun, deməli, bir diplomatik etiketdən kənar olaraq onun çıxışını yarıda bölməsi və, deməli, bizim cənab prezident İlham Əliyevin çıxışında Ermənistana qarşı ərazi iddiası səsləndirməsi fikrini ortaya atdı. Halbuki, deməli, bu Avropa İqtisadi Birliyinin samitindən sonra üst tərəfli görüş keçiriləcəkdi Azərbaycan, Rusiya və Ermənistan arasındakı. Deməli, Nikol Paşinyan burada öz fikirlərini bildirə bilərdi. Lakin Nikol Paşinyan, deməli, gözləmir və buna bir vaxt çatsın, vaxtın yetişməsini gözləmədən iddia edir ki, deməli, Azərbaycan prezidenti öz çıxışında Ermənistana qarşı ərazi iddiası irəli sürübdür. Çox gülünc bir məsələdir, çünki ərazi iddiası irəli sürmək sadəcə Ermənistana xasdır bizim regionda. Və deməli, bizim cənab prezident çıxışında nə deyirdi? Deyirdi ki, biz Zəngəzur dəhlizi təşəbbüsünü irəli sürmüşük və kommunikasiyaların açılması region ölkələrinə, Avrasiya, Asiya ölkələrinə, Avropa ölkələrinə müəyyən deməli, qazanclar gətirə bilər. Nikol Paşinyan isə Zəngəzur dəhlizi ifadəsi ilə sanki deməli biz onlara qarşı ərazi iddiası irəli sürürmüşük kimi bunu deməli belə bir donca indirməyə çalışdı. Cənab İlham Əliyev isə ona yenə özünə xas çox yaxşı deməli cavabını verdi və qeyd etdi ki, dəhliz beynəlxalq deməli qəbul edilmiş bir termindir, koridor beynəlxalq qəbul edilmiş bir termindir və bunu ərazi iddiası kimi başa düşmək üçün xüsusi bir fantaziya ehtiyac vardır və biz təşəbbüs irəli sürə bilərik. Suveren bir ölkə kimi bizim hər hansı bir məsələ ilə bağlı təşəbbüs irəli sürmək deməli haqqımız vardır və deməli cənab Putinin də Azərbaycan prezidentinin o çıxışını dəstəkləyici nitqi Ermənistan
Ermənistanı bir daha orada müəyyən qədər cülünç vəziyyətə saldı. Çünki biz Cənab İlham Əliyevin hərəkətlərində də görürük ki, sanki yəni Nikol Paşinyan özü də nə etdiyini bilmir. Nəzərə alsaq ki, iyunun 7-sindən 9-una Nikol Paşinyanın səfərində də eyni cür fikirləri səsləndirməsi bir daha göstərir ki, Paşinyan hələ də bu qeyri-konstruktiv mövqeyindən əl çəkmək niyyətində deyil və bu Cənubi Qafqazda sülh yaratma prosesində ciddi şəkildə əngəl olur. Və orada məsələni uzatmağa çalışırdı. Çünki Ermənistanın belə bir xarici siyasətdə hər zaman yol götürür ki, özünü yazıq, yəni belə blokadaya məruz qalmış ölkə kimi göstərmək. Və bugün bunu artıq edə bilmir. Yəni o dövr deyil. Azərbaycan çox uğurlu xarici siyasət yeridir və Ermənistanı heç cürə blokadaya almadığı, Qarabağda əsasən yaşayan erməniləri öz vətəndaşımız kimi qəbul etdiyi və onlara bizim vətəndaşlarla eyni hüquqları verdiyini göstərir. Və Nikol Paşinyan dəfələrlə Laçın deməli dəhlizin əvvəl başlanğıcında qurulan nəzarət buraxılış məntəqəsini güya Azərbaycanın deməli Dağlıq Qarabağ ermənilərini blokadada saxlamaq kimi göstərməyə çalışsa da, deməli həm orada sülh məramlılar vardı. Onlar bu məsələyə nəzarət edirlər və həm də bizim Cənab Prezident öz çıxışlarında da dəfələrinə vurğulur ki, burada heç kim deməli blokadada saxlanılmır. Sadəcə bu bizim ərazimizə giriş çıxışı və buna nəzarət etmək bizim suveren hüquqlarımızdır. Və Nikol Paşinyanın bu kimi çıxışları onu sadəcə nüfuzdan salır və belə düşünürəm ki, deməli Zəngəzur dəhlizi ilə bağlı Nikol Paşinyanın narazılıq etməsinin məntiqi bir əsası yoxdur. Çünki bilirik ki, bu gün Ermənistan iqtisadi cəhətdən Rusiyadan deməli böyük bir dərəcədə asılılığı vardı və Zəngəzur dəhlizi açılarsa Rusiyanın Ermənistan arasında dəmir yol əlaqələri yaradıla bilər. Bilirik ki, bu gün Rusiya-Ermənistan iqtisadi ticari əlaqələri Gürcüstan üzərindən gerçəkləşdirilir ki, bu da hərbi magistral yoldur və dəmir yol xətti deyil. Qışda bu xətt, deməli, bu yol çox zaman bağlı olaraq qalır, çünki hava şəraitindən bağlı olaraq və bəzən hətta Rusiya Gürcüstana siyasi təsir vasitəsi kimi bu gömrük postunda problemlər yaratdığı zaman deməli Ermənistan tacirləri də bundan əziyyət çəkirlər. Bəzən erməni tacirlərinin malları da gömrüklərdə xarab olur. Günlərlə qala bilir. Günlərlə bəli qala bilir və bu gün Gürcüstanla Rusiya arasında olan dəmir yol, yeganə dəmir yol xəttinin Abxaziya ərazisindən keçdiyinə görə, Abxaziya problemindən sonra da bu xətt dayandığına görə Rusiya üçün də maraqlıdır ki, Azərbaycan üzərindən bilirik ki, Bakıya dəmir yol xətti var. Bu xətt, deməli, Zəngəzur xətti vasitəsilə Ermənistana çatarsa, buradan gəlir götürə biləcək ölkələrdən biri də Ermənistandır. Həmçinin Ermənistan şərq-qərb, deməli, nəqliyyat kommunikasiya xətlərinin kəsişməsində yerləşərək, tranzit ölkə rolunu oynayaraq buradan yüksək gəlir götürə bilər. Amma, deməli, Nikol Paşinyan nə üçün Zəngəzur dəhlizinin əleyhinə gedir? Burada da müəyyən səbəblər vardı. Deməli, Nikol Paşinyan bir mənada daxili deməli ictimai rəyin təzyiqindən də qurtarmaq üçün bunun deməli ziddinə getdiyini düşünürəm. Çünki uzun zaman Ermənistan məğlub edilməz bir ölkə, Azərbaycan çox böyük bir düşmən kimi göstərildiyinə görə bu gün onlar öz sözlərindən dönüb biz deməli məğlub edilməz ölkə idi, amma belə bir müqavilə imzalamaq məcburiyyətində qaldıq. Bir də İranla sərhəddə problemlər yarana biləcəyinə görə düşünürəm ki, Paşinyan bu iki məsələ bir ictimai qınaq, bir də İran məsələsinə görə bu dəhliz məsələsində qeyri-konstruktiv mövqe nümayiş etdirir. Lakin əgər Rusiyanın burada marağı varsa, düşünürəm ki, Azərbaycan və Türkiyənin kimi güclü ölkələrin burada marağı varsa, gecə-tezi bu dəhlizin reallaşdıra biləcəyini düşünürəm. Mən deyərdim ki, hətta Cənubi Qafqaz ölkələrinə belə bir lider heç vaxt gəlməyibdir. Çünki adam Avropada özünü demokrat göstərir. Gəlir Rusiyaya yaltaqlanır, 9 may qələbə paradında iştirak edir, Kineoda başqa bir çıxış edir. Yəni bu məqamlara da istərdim diqqət çəkək, hansı ki Azərbaycan illərdir balanslı siyasət həyata keçirir və bu kontekstdə Azərbaycan öz siyasətini, öz maraqlarını idarə edə bilir. Bəs Bəli. Bunun qarşılığında biz nə görürük? Balanssız bir siyasət görürük Paşinyandan. Deməli, Cənubi Qafqaz yerləşdiyi coğrafi mövqeyə görə Cənubi Qafqaz ölkələri müəyyən qədər məcburdurlar ki, balanslı siyasət yeritsinlər. Çünki bu regionda Rusiyanın ciddi nüfuzu və maraqları var. Türkiyə son dövrlərdə 91-ci ildən sonra SSR-in dağılmasından sonra regionda aktiv deməli, rol almağa çalışır. Avropa ölkələrinin bu regionda marağı var və Çinin, desək, bu İpək yolu məsələsi ilə bağlı Çinin də burada maraqları vardır. Bu ölkələrə nə lazımdır? Deməli, balanslaşdırılmış şəkildə
şəkildə xarici siyasət yürütmək və heç bir ölkəni qıcıqlandırmadan, heç bir ölkəni tam dəstəkləyib digərini qarşısına almadan balanslı bir məntiqli, balanslı milli maraqların qorunmasına xidmət edən xarici siyasət xətti yürütmək. Əlbəttə Azərbaycan balanslı xarici siyasətinin əsası ümumi liderimiz Heydər Əliyev tərəfindən əsası qoyulub və cənab İlham Əliyev tərəfindən də uğurla davam elətdirilir. Lakin balanslı siyasət demək bəlkə də asandır, amma bunu həyata keçirmək bir qabiliyyət tələb edir liderlərdən. Çünki bir şey istəmək və bunu reallaşdıra bilmək arasında müəyyən fərqlər vardı. Biz Gürcüstan timsalında gördük ki, balanslı siyasət tam yeridilə bilmədiyi üçün 2008-də deməli Rusiya bu əraziyə müdaxilə etdi və bir daha göstərdi ki, bu ərazidə hər hansı bir ölkə Qərbin tam olaraq müttəfiqinə çevrilə bilməz, NATO-ya qoşula bilməz, Avropa İttifaqına girə bilməz və Azərbaycan əlbəttə ki, regional hadisələri də diqqətlə izləyir və bizdə vəziyyət heç vaxt o yerə çatmayıb ki, Rusiyanın tam olaraq qarşı-qarşıya gələk. Hətta hər hansı bir hərbi müdaxilə olsun. Bəli. Hətta hər hansı bir hərbi müdaxilə olsun. Biz bunu 2-ci Qarabağ müharibəsində də gördük ki, Azərbaycan tam ehtiyatlı davranaraq müharibəni sadəcə özü apardı. Türkiyənin hərbi əməliyyatlarda qətiyyən iştirakı ilə bağlı heç bir məsələ hallanmadı. Çünki Azərbaycan Rusiyanın burada qıcıqlana biləcəyini bilir. Hətta İranı mən unutdum. İranın da regionda ciddi maraqları vardı. Və bu təhlükəli bir vəziyyətdə deməli balanslı siyasəti qoruyub saxlaya bilmək liderdən böyük bir qabiliyyət tələb edir ki, bizdə bu yaxşı şəkildə olsa da Ermənistan bunu tam balansı qoruyub saxlaya bilmir. Və qoruyub saxlaya bilməməsinin müəyyən bir səbəbi nədir? Azərbaycan öz deməli iqtisadiyyatını özü inkişaf elətdirir və iqtisadi cəhətdən azadlığı vardır. Lakin Ermənistanın iqtisadi cəhətdən müəyyən bir azadlığı yoxdur. Rusiyanın dəstəyi olmasa, İranın köməyi olmasa, bu gün Ermənistanın deməli yeritdiyi o mənfur xarici siyasətinə görə blokada da qalıbdır Azərbaycan və Türkiyə arasında. Və bu xarici siyasət xəttini yürüdürsə, deməli hər hansı bir ölkələrdən asılılığa düşməyi də ölkə qəbul etməlidir. Bu gün Paşinyan Rusiyadan bu qədər asılı olduğu bir dövrdə Rusiyanın ona həyati dəstək verdiyi bir dövrdə qərb ölkələri ilə müttəfiqlik etməyə çalışması əslində onun deməli edə biləcəyi bir məsələ deyil və Rusiyanın da buna icazə verəcəyi bir məsələ deyil. Azərbaycan deməli dəfələrlə göstərib ki, biz heç bir hərbi ittifaqa qoşulmaq niyyətimiz yoxdur. 2011-də qoşulma mərcəatına üzv olmaqla da biz bunu təsdiqləmişik və biz sadəcə qərb ölkələri ilə İqtisadi siyasi əlaqələr quraraq ölkənin ümumi inkişafına yönəlmiş xarici siyasət strategiyası yeridirik. Bizim qərb ölkələri ilə əməkdaşlığımız İrana və yaxud Rusiyaya təhdid deyil. Əlbəttə İran bunu heç kimə zərər vermədən öz daxili və xarici siyasətini qurur Azərbaycan. Bəli. Və heç bir ölkəyə də heç bir iddia irəli sürmədən. Amma deməli biz dediyim kimi 2011-də qoşulma mərcəatına üzv olmağına ən düzgün qərarı verdiyimizi düşünürəm. Çünki bu həssas regionda hər hansı bir bloka qoşulmamaq ən məntiqli addımdır. Ermənistana baxsaq, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Ermənistan ərazisində Rusiyanın hərbi bazaları yerləşir və bu şəraitdə Ermənistanın Qərbin gedib deməli yanında Azərbaycan kimi rahat davrana bilməsi heç vaxt məntiqə sığmır və Rusiya buna icazə verməz ki, deməli Qərb gəlsin, Ermənistanı Rusiyanın əlindən alsın belə deyək. Bu gün deməli Vladimir Putinin Paşinyana göstərdiyi səbir məncə sadəcə Rusiyanın regionda geosiyasi maraqları ilə bağlıdır. Yoxsa Paşinyanın o qeyri-konstruktiv mövqeyinə dözmək çox çətindir. Və mən deməli Vladimir Putinin Moskva görüşündə də Paşinyana qarşı sadəcə bir onun mimikalarından, onun hərəkətlərindən hiss olunurdu ki, Vladimir Putinin, yəni Paşinyanı heç cürə bərabər tərəfli tərəfdaş kimi görmürlər. Bərabər hüquqlu tərəfdaş kimi qəbul etmir və sadəcə onu belə deyək yola verirlər ki, bu gün Paşinyan bəzi vaxtlarda İdea irəli sürür ki, məsələn, o kollektiv təhlükəsizlik təşkilatından çıxa bilər və yaxud da hərbi bazaları Rusiyanın onun ərazisində bağlaya bilər. Əlbəttə, Rusiya da burada mən düşünürəm ki, özünə xas şəkildə Ermənistanı cəzalandıra bilər. Paşinyan bunu da nəzərə almalıdır. Yəni, bir əlçöyün uşaq kimi onu diqqətdə saxlayır Bəli, Rusiya. Bəli, diqqətdə saxlayır. Yəni, bir məsələn, diqqətə çatdırmaq istəyirəm ki, Paşinyan hökuməti çox qəribə bir siyasət həyata keçirir. Avropada hökumət üzvləri və yaxud da ABŞ-da hökumət üzvləri Rusiyanı pisləyən bəyanatlar verir. Amma Paşinyan 9 may qələbə paradında iştirak edir. Yəni ortada bir qeyri-səmmilik var. İzləyək, davam eləyəcəyik. Ermənistanın bugünkü siyasi durumu onu göstərir ki, Ermənistan hakimiyyəti sıxılmaz bir vəziyyətdədir. Əlbəttə qarşıda artıq onları ən ciddi bir məsələ
ki, danışıqlar prosesinin yekun nəticəsinin əldə edilməsi durur. Azərbaycan ısrarla tələb edir, sülh danışıqlar prosesi sürətlənsin və sülh müqaviləsi imzalansın. Əks təqdirdə bu yeni bir gərginliyin yaranmasına səbəb ola bilər. Amma Ermənistan hakimiyyəti də nə tam şəkildə sülh danışıqlarını gedib müqaviləni imzalaya bilmir. Çünki böyük güclər, istər Rusiya olsun, istər qərb ölkələrin bir sıra güclər olsun, istər İrandan olsun, təzyiqlər var onlara. İkinci bir tərəfdən isə Rusiyanın burada təsirləri var, çox güclü təsirləri var. Ermənistan bundan çəkinir, açığı. Və Paşinyan indiki vəziyyətdə öz ağlıyla oyun oynayır. Yəni ki, həm Rusiya, həm də qərb arasında oyun oynayır. Biraz da buna siyasi şantaj demək olar. Amma belə addımların atılması Ermənistanın özü üçün ziyan olduğunu görürsə hələ oradakı siyasətçilər tam şəkildə anlamırlar. Hər halda anlasaydılar, bu cür hadisəni, yəni siyasi gedişlər etməzdilər. Çünki belə addımlar atmaqla həm qərbin gözündən düşəcəklər, həm də Rusiyanın namsızlığı olacaq onlara. Son nəticədə sülh danışıqları prosesi labuddur, qaçılmazdır. Və bu cür ikili açıqlama vermək də əslində bir də Ermənistan hakimiyyət daxilində monolit siyasi baxışın olmadığını və xarici siyasətdə müxtəlif istiqamətli belə deyək, bir-birinə zidd olan baxışların olduğunu da görmək mümkündür. O baxımdan düşünürəm ki, indiki vəziyyətdə Ermənistandakı vəzifəli şəxslərin bir neçə qrupa bölünməsi, fərqli siyasi ideoloji baxışlara çevrilməsi təbiidir. Çünki bir tərəfdə Rusiya təsiri var, digər tərəfdə Qərb təsiri var, ABŞ təsiri var, bir başqa tərəfdə isə İran təsiri var. Bu müxtəlif cinahlardan olan təsirlər nəticədə Ermənistanı müqayisə salıbdır. Həm də ki, orada bir siyasi belə deyək də, güc yoxdur. Siyasi güc olsaydı, bugün orada belə halların baş verməsi mümkün olmalıdır. Biz izlədik, burada da qeyd olundu bəzi məsələlər. Mən bir məsələyə də diqqət çəkmək istəyirəm ki, Asil xanım, hansı ki, Ermənistandan bugün tampon bölgə kimi istifadə edir Rusiya. Yəni, belə deyək, bütün ölkələr sanksiya qoşulubdur. Ukrayna-Rusiya müharibəsinə görə Rusiya embargolar tətbiq olunur. Amma Ermənistan öz gəlirlərini artırmaq mı, daha çox iştah sahibi olmaq üçün ticarəti davam elətdirir. Hətta bunun biz Moskva görüşündə də gördük ki, Putin istehza ilə qeyd elədi ki, hətta Ermənistan iqtisadiyyatı 12% artıbdır. Yəni, belə bir boz zona necə mövzuda ola bilir? Deməli, biz yenə Ermənistanın iqtisadi əlaqələrinə baxmalıyıq belə bir deməli, məsələni analiz etmək üçün. Ermənistanın xarici iqtisadi əlaqələrinə baxsaq, bundan əvvəl də qeyd etdiyim kimi, Ermənistan iqtisadi münasibətlərdə Rusiyadan ciddi şəkildə asılılığı vardı və deməli, 2021-ci ildə xarici ticarət dövriyyəsinin 31% Rusiyadan gerçəkləşdirilibdir. Bu, yəni bir ölkə üçün kiçik bir rəqəm deyil. Və 3-də 1-idir. Yəni, iqtisadiyyatının 3-də 1-idir. İstənilən an həmin ölkəni məhv eləyə bilər. Bəli, yəni, tam asılı vəziyyətdədir. Bəli, Rusiyadan tam asılı vəziyyətdədir. Və bugün Rusiya qarşı tətbiq edilən sanksiyalar onunla ticarət əlaqələri yüksək səviyyədə olan ölkələrə də dolayısıyla təsir edir. Nəzərə alsaq ki, deməli, Rusiyada həddindən artıq çox çalışan erməni deməli, vətəndaşları vardır və Ermənistana daxil olan pul köçürülmələr əslən Rusiya ərazisindən həmin insanların deməli, Rusiyada qazandıqlarını Ermənistana köçürməsi ilə gerçəkləşirdi. Bugün Rusiyada iqtisadi vəziyyətin pisləşməsi həmin deməli, pul köçürmələrin aşağı düşməsinə səbəb olur ki, bu Ermənistana müəyyən qədər dolayısıyla təsir edir. Digər tərəfdən, deməli, Rusiyada yaşayan erməni vətəndaşlarının işsizlik uzbatından yenidən Ermənistana qayıtması Ermənistanın əmək bazarına təzyiqi daha da artırır. Çünki Ermənistanda işsizlik səviyyəsi yüksəkdir və yenidən işsiz bir insanların ölkəyə geri qayıtması da ölkənin daxili deməli, əmək bazarında olan problemləri daha da deməli, gün üzünə çıxardır. Bəli, qabardır. Digər bir nəzərə alaq ki, yoxsulluq həddində yüksək həddə qaldırılır. Bəli, Ermənistanda yoxsulluq və proqnozlar verilir ölkənin iqtisadi inkişafı
ilə bağlı. Rusiyaya sanksiyalar tətbiq ediləndən sonra Ermənistanda verilən proqnozlar dəyişdirildi və bu müəyyən qədər aşağı salındı ki, Ermənistanın gələcək iqtisadi inkişafından nələr gözlənilir növbəti illərdə. Digər bir məsələ də deməli Ermənistanın Rusiyaya qarşı tətbiq edilən iqtisadi sanksiyalarda Rusiya kömək etməsidir. Bu əlbəttə ki, Amerikanın əsasında gözündən yayınmır. Biz deməli Yaponiyada G20 ölkələrinin samitində Rusiyaya qarşı yeni sanksiyaların tətbiq edilməsi ilə bağlı razılığa gəlindiklərini gördük ki, Rusiya yeni sanksiyalar paketi hazırlanır tətbiq edilmək üçün. Hətta böyük bir paketdir burada milyardlarla manat, milyardlarla dollar məbləğlərdən söhbət gedəcək. Hansı ki, Rusiya iqtisadiyyatını çökütmək üçün əldə tutulan bir paketdir. Bəli, Amerika, belə deyək, əsas da Amerika qarşısına məqsəd qoyub ki, Rusiyanı çökdürmək lazımdır və belə bir şəraitdə Rusiya kömək edən istənilən ölkəni bağışlamayacağını düşünürəm və həmin ölkəni də sanksiyalara məruz qoya bilər. Və bəzi Ermənistan şirkətləri artıq deməli ticarət dövriyyəsinin məhdudlaşdırılması ilə bağlı Amerika qərarlar qəbul edibdi bəzi Amerika şirkətləri ilə. Burada da deməli səbəb kimi göstərilir ki, həmin şirkətlər məhsullarının son alıcılarının kim olduğunu dəqiq şəkildə göstərə bilmirlər və belə bir faktlar mövcuddur ki, Ermənistan əsasən də bilir ki, mikrotsiplər məsələsi vardır ki, bu Rusiyada çatışmazlıqdır hərbi sənayeyə sahəsində istifadə etmək üçün və digər məişət avadanlıqlarını, məsələn, paltaryon, qabiyon maşınları alıb bunları Rusiya yenidən satmaqla Rusiyanın bu deməli mikrotiplərdən hərbi sənayeyə məqsədilə istifadə etməsini asanlaşdırır və bu Ermənistanın yenə də bayaq da sizin qeyd etdiyiniz kimi, yəni Qərbin dəstəyini istəyir, Qərbin dəstəyini arzuluyor və özünü deməli zəyif, yazıq bir ölkə kimi göstərir, amma Qərbin Rusiyaya qarşı tətbiq etdiyi sanksiyalara pozğunluq fəaliyyəti göstərməklə yenidən özünün o qeyri-konstruktiv, bir-birini tamamlamayan xarici siyasətini göstərmiş olur ki, düşünürəm ki, bu sanksiyalar tətbiq edilərsə bu şirkətlərə, Ermənistan şirkətlərinə, çünki Ermənistan şirkətləri qazandıqları gəlirdən ölkəyə vergi verir və bu ölkənin büdcəsini formalaşır. Bilir ki, ölkə büdcələr əsasən ona daxil olan vergilər əsasında formalaşır. Bu vergilərin də ölkəyə büdcəsinə daxil olan vergilərin aşağı düşməsi iqtisadiyyata növbəti bir zərbə olacaq və Ermənistanın bu hazırki çətin vəziyyətini daha da çətinləşdirəcək. Siz yaxşı bir mövzuya toxundunuz ki, Avropa görmürmü bunları? Avropa görür. Əlbəttə ki, görür. Avropada maraqları da vardı və böyük bir bacıları var. Avropada. Fransa kimi bazıları var və Fransa tam dəstək olur, Ermənistana silahlandırır və bu hətta sülh yaratma prosesində də mani olur. Əlbəttə. Qeyd edə bilərik ki, Vaşinqtonda görüşdəki görüş baş tutacaqdı və bu proseslərə Fransa tam şəkildə mani olmağa çalışdı. Belə deyək, o sülh yaratma prosesində sülhə gedən yolu tamamilə baltalamağa çalışır. Fransanın Ermənistanla olan münasibətləri, erməni xalqı ilə olan münasibətləri əslində yeni deyil. Bu, Osmanlı dövründən gələn bir məsələdir. Deməli, Osmanlı qərb dövlətlərinin qorxulu yuxusu olubdur və Osmanlını çökdürmək üçün, onu tənəzzülə uğratmaq üçün əllərindən gələn ediblər ki, burada digər bir məsələ də var idi ki, daxildən ölkəni yıxma məsələsi. Erməni faktoru burada Fransa üçün yaxşı bir vasitə idi. Çünki Fransa ilə Osmanlının yaxın şərqdə, Afrikada maraqları toqquşurdu və Fransa sadəcə bir oyunçu kimi özünü görürdü bu regionda. Osmanlını deməli bu regiondan uzaqlaşdırmaq istəyirdi. Burada da yeganə deməli edə biləcəyi şey Osmanlının çökdürülməsi və zəiflədilməsi idi. Ermənilərdən bilirik Fransa misionerlərinin deməli Osmanlıda xüsusi fəaliyyəti olubdu və bu fəaliyyətdə ermənilərdən deməli istifadə edilibdi ki, Osmanlı daxildən parçalanması, arxadan Osmanlıya zərbə vurulması, Birinci Dünya müharibəsində də bunu görürük və həmin dövrdə Osmanlının o aşırıladığı misionerlər, ermənilərin onlara dəstək verməsi, həmin ermənilər kütləvi şəkildə, əgər bu bilinirdisə, onlar Fransaya köçüb gedirdilər və həmin dövrdən Fransada yaşayan ermənilərin sayı durmadan artıb və hazırda 500 min civarında olduğu deyilir. Və niyə Fransa Ermənistanı dəstəkləyir deyəndə, biz bunun biraz tarixi deməli, səbəbləri də olduğunu görürük ki, regionda özünə bir dayaq vasitəsi, bir necə deyə, maşa kimi istifadə edir Ermənistandan və əvvəldən formalaşan münasibətlərdə buna münbit şərait yaradır. Çünki Azərbaycanla istifadə edib Fransa regionda təsir qura bilməz. Çünki Azərbaycan heç zaman istifadə ediləcək bir ölkə olmayıbdır. Azərbaycan qarşılıqlı şəkildə tərəfdaşlıq qurur. Amma Ermənistan hər zaman ondan istifadə edilməsinə icazə verir. Bu da zəifliyindən qaynaqlanır. Və bu gün erməni diasporunun lobbisinin Fransada güclü olması, Fransanın siyasətinə təsir edə biləcək müəyyən qədər gücünün olması da fransız liderlərin verəcəyi qərarlara müəyyən qədər təsir edir. Və bu gün Fransa
hətta ATƏT-in Minsk qrupu olduğu dövrdə belə ki, bu ATƏT-in Minsk qrupunun fəaliyyətinə zidd idi ki, hər hansı bir dövləti dəstəkləmək, bəli, tərəf tutmaq. Fransanın bəlkə də o deməli pozuculuq fəaliyyətinin nəticəsində biz heç cürə Ermənistana sülh danışıqlarına gələ bilmədik ki, nəticədə deməli müharibə baş verdi. Azərbaycan uzun zaman diplomatik şəkildə bu problemi həll etməyə çalışdı. Müharibədə hər zaman hər iki dövlət müəyyən qədər itirir. Qalib tərəf olsa da qalib dövlətin də itirdikləri olur. Buna görə biz uzun müddət müharibə edilməsinə qarşı çıxdıq. Fransanın bu gün Ermənistanı dəstəkləməsi onun biraz müəyyən qədər Fransa Avropada Amerikanı dəstəkləyici xarici siyasət yerdən bir ölkə deyil. Müəyyən qədər müstəqillik biz onun NATO-ya münasibətində də görürük. Fransa tam olaraq Amerikanın Avropada söz sahibi olmasını istəmir və regionda bu gün Qafqazda da Fransa özünə bir vasitə kimi deməli Ermənistanı görür və bundan istifadə edir. Mən qeyd eləyərdim ki, Asiya xanım, elə Fransada, Avropada, Cənubi Qafqazın Ermənistanında. Çünki burada bir diqqət çəkən məqam vardı. Bütün ölkələr Rusiyaya qarşı embargo tətbiq edəcək. Böyük bir paket təsdiq olunubdur və Fransa Rusiya ilə gizli danışıqlara gedir. Bəli. İzləyək, davam eləyəcək. Bu, Fransanın ənənəvi siyasətinin davamıdır. Fransa ümumiyyətlə tarix boyu həm orta əsrlər dönəmində, həm ötən əsrin əvvəlində Birinci Dünya Müharibəsində, daha sonra İkinci Dünya Müharibəsi dönəmində də eyni siyasətini yürütmüşdür. Zaman-zaman baş verən münaqişələr zamanı, gedən müharibələr zamanı prosesin gedişatına uyğun olaraq qalib tərəfin müəyyənləşməsinə qədər gah bir tərəfə, gah da digər tərəfə istiqamətlənmiş siyasət yürütmüşdür. Mümkün qədər qalib tərəfdə olmaq, qələbə çalan deməli qütbdə yer almaq üçün öz siyasətini dəyişmişdir, flüger siyasətini yürütmüşdür. İndi də eyni addımları atmaqda davam edən Fransa dövləti Rusiya-Ukrayna müharibəsi prosesində də eyni addımları atmaqdadır. Təbii ki, bu addımları ilə Fransanın nüfuzu gündən günə qlobal səviyyədə aşağı düşməkdədir. Bir tərəfdən xarici siyasətindəki uğursuzluqlar Frankofoniya təşkilatı adı altında özünün əvvəlki müstəmləkəçilik siyasətini davam etdirmək, ayrı-ayrı dövlətləri, ayrı-ayrı xalqları müstəqilliyini boğmaq, onların referendumlarını keçirdikləri seçkiləri və özlərinin təməl hüquqlarının müdafiəsi istiqamətində atdıqları addımların qarşısını kəsməklə əslində Fransa neokolonialist siyasətini davam etdirir. Zamanında müstəmləkəçilik siyasəti ilə ayrı-ayrı xalqlara qarşı, ayrı-ayrı toplumlara qarşı cinayətlər törədən, soyqırımlar edən Fransa dövləti bu gün də neokolonializm siyasətini davam etdirməkdədir. Eyni zamanda biz bunu 30 ilə yaxın bir müddət ərzində keçmiş Qarabağ münaqişəsi həlli istiqamətində vasitəçiliyi özlərinə götürmüş o ATƏT-in Minsk qrupu adlı həmsədlik institutunda da Fransanın atdığı adımlarla bağlı deyə bilərik. Fransa dövləti o məsələdə olduğu kimi dünyada baş verən bütün digər məsələlərlə bağlı özünün ikili yanaşma tərzini, özünün ikili standartlara hesablanmış siyasətini davam etdirir. Hesab edirəm ki, Rusiya-Ukrayna müharibəsi dönəmində bir tərəfdən Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın rəhbərliyi altında Qərb qütbündə yer alan NATO və Avropa İttifaqının tərkibində Rusiyaya istiqamətlənmiş siyasi, iqtisadi, diplomatik, hərbi sanksiyalara qoşularaq bu sanksiyaların daha da genişləndirilməsi təşəbbüsünü ortaya qoyan Fransa digər tərəfdən gizli yolla Rusiya ilə danışıqlar aparır. Təbii ki, bu Fransanın ikiyüzlü siyasətinin növbəti bariz nümunəsidir. Hesab edirəm ki, həmin o qütbdə, yəni Qərb qütbündə yer alan Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və digər dövlətlər Fransanın bu addımını ciddi şəkildə pisləməli və Fransaya istiqamətlənmiş ciddi addımlar atmalıdırlar ki, gələcəkdə digər dövlətlər bu prosesi reallaşdırmasınlar və yaxud Fransa özünün bu siyasətini davam etdirməsin. Əks təqdirdə bu ondan xəbər verəcək ki, həmin o dövlətlər də heç də Rusiya-Ukrayna müharibəsində səmimi mövqe tutmuyublar. Əslində sadəcə görüntü xarakterli addımlar atırlar. Hesab edirəm ki, bu məsələ bir daha bizə onu deməyə əsas verir ki, bu günə qədər keçmiş Qarabağ münaqişəsi ilə bağlı Fransanın ikiyüzlü siyasəti məhz keçmiş o münaqişənin dondurulmasına və uzadılmasına gətirib çıxaran əsas amillərdən biri olub. Bundan sonra da Fransanın
keçmiş o Qarabağ münaqişəsindən sonra Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması istiqamətində aparılan siyasi və diplomatik proseslərdə rol almasını ciddi şəkildə belə deyim, istisna edir və Fransanın bu prosesdə iştirak etməməsini deməli, iddia etmək üçün bizə ciddi şəkildə əsas verir və təbii ki, Fransa dövləti yürütdüyü bu siyasətlə həm xarici siyasətində, həm də eyni zamanda paralel olaraq daxili siyasətində çox ciddi uğursuzluqlara gətirib çıxaran bir proses ortaya qoyub. Bu da xüsusilə də hazırki Prezident Emmanuel Macronun iqtidarı dövründə özünü çox açıq şəkildə göstərməkdədir. Asiye xan, bugün Fransanın apardığı siyasətə diqqət çəksək. Fransanın dedikdə daha çox Macronun apardığı siyasətə diqqət çəksək. Görərik ki, Macron hökuməti daha doğrusu Avropada ən çox əli korrupsiyaya bulaşmış belə deyək, hökumətlərdən biridir. Yəni, hər bir halda ölkə korrupsiya ilə idarə edilə bilməz. Bəli. Yəni, bu bir reallıqdır. Amma biz bunu Fransanın deputatlarından, Fransanın rəhbər şəxslərindən, Fransanın digər hökumət üzvlərindən görürük. İstərdim elə bu məsələyə də bir münasibət bildirək. Deməli, biz Fransa ümumiyyətlə daxili və xarici siyasətinə baxsaq, deməli, tarixin bütün dövrlərində demək olar ki, Fransanın Avropada deməli, güclü bir ölkə olduğunu görə bilərik. Həm xarici siyasətdə, həm daxili inkişafda Fransanın böyük bir cığırastığını, böyük bir yol gəldiyini görə bilərik. Fransa bugün Avropa ölkələri içərisində ən çox inkişaf etmiş, böyük orduya, iqtisadiyyata, xarici siyasətdə qurulub, gətirilib bugünə çıxarılmış bir ölkədir. Lakin Macronun hakimiyyətə gəlməsindən sonra Macronun dövründə Fransada biz əvvəlki dövrlərdən fərqli olaraq həm xarici siyasətdə və həm daxili məsələlərdə müəyyən qədər problemlər yaşadığını görə bilirik. Sizin dediyiniz kimi korrupsiya məsələlərində deməli Macronun adının hallanması, daha sonra pensiya yaşının artırılması ilə bağlı demək qərar qəbul edilməsi və bu qərara əhalinin ciddi şəkildə etiraz etməsi. Deməli Emmanuel Macron öz çıxışında da bildirir ki, deməli insanlar buna etiraz etsə də biz demək ölkənin insanların rəyinə görə idarə etmirik. Bu cür qərar qəbul edilməlidir və biz bu cür qərarı deməli tam olaraq işlək vəziyyətə gətirəcəyik. Bu gün həm daxili məsələlərdə Fransanın müəyyən qədər zəiflədiyini və problemlər yaşadığını görürük ki, bu əlbəttə ölkəni idarə edən şəxslə birbaşa şəkildə bağlıdır. Ölkənin lideri ilə birbaşa bağlı olan məsələdir. Əlbəttə, çünki Fransa zəif bir ölkə deyil. Fransada bu cür hallar davamlı olaraq yaşanan bir məsələ deyil və bu yeni ortaya çıxmış bir məsələdirsə, biz bunun ölkə lideri ilə deməli bağlı olduğunu aydın şəkildə başa düşə bilərik. Fransa bilirik uzun müddət xarici siyasətdə deməli Afrika regionunda ciddi təsir nüfuzu olubdur. Bunun burada müstəmləkələri olubdur və müstəmləkəçilik bitdikdən sonra da Fransanın bu regionda təsiri davam edibdir. Lakin bu gün biz Fransanın həmçinin Afrika regionunda olan təsirinin də ciddi şəkildə sarsıldığını görürük. 3 ay bundan əvvəl təqribi deməli Emmanuel Macron Afrika ölkələrinə 4 günlük turneyə getmişdi və burada ciddi şəkildə əhali tərəfindən ciddi şəkildə onun səfəri deməli bloklandı və ona deməli Macron get deyə şüarlar səsləndirildi. Həmçinin deməli Konqo Demokratik Respublikasında səfərdə olarkən Konqo Respublikasının prezidenti ilə Emmanuel Macron arasında ciddi bir deməli problem yaşandığını görürük ki, deməli Konqo Respublikasının prezidenti Ruanda soyqırımında Fransanın deməli iştirakçının olduğunu deməli Macronun birbaşa üzünə deməsi, Macronun belə deyək agressivləşməsinə səbəb oldu və daha sonra o verilən suallara daha agressiv şəkildə cavab verdi və onun bu Afrika turnesi demək olar ki, bir uğursuzluqla nəticələndi. Və bu gün Fransa nə üçün Ermənistana verdiyi dəstəyi daha da artırır? Çünki bilirik ki, Türkiyənin də Afrika açılımı siyasəti var. Fransadan fərqli olaraq Türkiyə Afrikada çox yaxşı qarşılanır. Bərabər tərəfli əmək deməli tərəfdaş kimi qəbul edilir və Azərbaycan da Türkiyənin bir müttəfiqidir. Bunu da nəzərə alsaq, Fransanın niyə xarici siyasətdə bu qədər agressivləşdiyini və sülh pozuculuq fəaliyyəti ilə məşğul olduğunu biraz daha yaxşı anlamaq olar. Çünki bizim deməli təşəbbüsünü irəli sürdüyümüz Zəngəzur dəhlizinin açılması təkcə Azərbaycan üçün yox, Türkiyə üçün də müəyyən qədər gəlirli və xeyirli bir sahə olacağına görə Emmanuel Macron Ermənistanı bu məsələdə dəstəkləməklə bu təşəbbüslərin mümkün qədər gec həyata keçirilməsinə cəhd edir. Asiye xanım, son olaraq mən bir məsələni qeyd eləmək istəyirəm ki, biz Ermənistanla Fransanın münasibətlərini və Azərbaycanla Türkiyənin münasibətlərini müqayisə belə etmirik. Bəli. Hər ikisi qarşılıqlıdır. Yəni, Azərbaycanla Türkiyə münasibətləri bir qardaşlıq əsaslanır. Bəli.
Ama diğerlerinin münasibetleri ise karşılıklı maraqlara esaslanır. Çok sağ olun ki müzakirəmizdə iştirak etdiniz, suallarımızı cevaplandırdınız. Sağ olun. Sonda qeyd etmək istəyirik ki, Azərbaycan tam olarak xarici, müstəqil xarici siyaset həyata keçirir. Bu Ermənistanda belə deyil. Təbii ki, ikiyüzlü, riyakar bir siyaset həyata keçirməyə cəhd edir. Sağ olun, növbəti efir vaxtında görüşənə dək.